mənim iki dənə uşağıma əsgər istəyən hökumət, mənə niyə intina verirsiniz? Mən bu uşaqları nə ilə saxlayayım? Daha sən getdim dedilər, icra istirahətdədir, yoxdur. Uşağım dəqiqədə məndən çörək istəyir. Mən uşağıma nə deyim, ay hökumətimiz. Kanalımıza müraciət edən İmişli rayon sakini Aygün Abdullayeva bildirir ki, o 4 az yaşlı uşağı ilə birlikdə çətin şəraitdə qalır və oğlunun biri isə asma xəstəsidir. Əlavə edir ki, övladlarına görə ünvanlı dövlət sosial yardımı alırdı, lakin o da 5 aya yaxındır ki, kəsilib. Yenidən müraciət etdikdə isə ona imtina cavabı verilib. O deyir ki, Bakıdan gələn komissiya onun vəziyyətini düzgün qiymətləndirməyib. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mənim nə evim var, nə eşiqim, heç bir şeyim yoxdur. 4 aydır ki, sosialım bağlanır, 5-ci aya keçir, sosialım bağlanır. Sosial uşaqlarımın sənədlərini düzəldirdim, ay yarımda bayrama düşdü, düzəldəmirdim. İndi düzəlmişəm, 4 aydır ki, mənə 2 dəfə imtina gəlib, 2 dəfə imtina gəlib. Heç bir səbəb yoxdur, yalandan imtina verirlər dəqiqədə mənə, xəstə asma uşağım var, dəqiqədə müraciət edirəm, yalandan gəlirlər, Bakıdan gələn nümayəndələr, yalandan gəlirlər, məni yazırlar, baxırlar, çıxırlar. Uşağımın xəstəlik kağızları, 2 dənə uşaqlarımı dalbadal əsgər istəyirlər. Mənim 2 dənə uşağıma əsgər istəyən hökumət, mənə niyə intina verirsiniz? Mən bu uşaqları nə ilə saxlayayım? Heç bir gəlirim yoxdur, heç bir yerdən köməyim yoxdur. Evləri təmizliyə gedirəm, o da pandemiyyə ilə olur, olmur. İşəm icraya müraciət elədim, işlə əlaqədər heç bir mənə köməklik olunmadı. İcra haçan getdim dedilər, icra istirahətdədir, yoxdur. Adına bir xəstədir. Mənim uşağım ağır dərəcəli xəstə. Asma xəstəliyindən əziyyət çəkir. Mən ama uşağıma dərman çatdıra bilmirəm. Dəqiqədə dənə-dənə dərmanlar alıram. İki dənə dərmanlar alıram. Sosialım bağlandığı üçün adına da malicə elətdirə bilmirəm. Sosialım olanda uşağımı dəqiqədə malicə elətdirdim. Azdan çoxdan uşaqlarıma çörək tapa bilmirəm. Adına da yemək tapa bilmirəm. Uşağım dəqiqədə məndən çörək istəyir. Mən uşağıma nə deyim? Ay hökumətimiz. Özün bizə kömək ol günən, biz çox ağır dərəcəli pis gündüyük. Asma uşağım qalır, pul tapmıram ki, uşağımı malicə elətdirir. İlham Əliyev cənabları, sizdən kömək istəyirək, 2 dənə uşaq istəyirsiniz məndən. Apreldə mənim uşağım əsgər gedəcək, biri gedəcək, Dalıcada biri gedəcək. Mən ana olaraq mənə heç bir kömək hökumətdən gəlmir. Bir dənə sosial alırdım, o sosialım da kəsildi. Gələn nümayəndələr dəqiqədə mənə 2 dəfədir dalbadalı heç bir əsassız mənə yalandan imtina verirlər. Ancaq imtina gəlir, xəstə uşağı mən nə ilə malicə elətdirim, nə ilə ona mən dərman alım, nə ilə ona mən çörək verim.